Herkese selamlar, kanalımıza hoş geldiniz. Bugün sizlere günün bült prognozunu təqdim edirik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Koç. Günün ortasında bir qədər gerginlik yaranacak. Özünüzden narazılığınız, öz hareketlerinizi həddən artıq tənqidlə yanaşmağınız sizi düşünülməmiş hərəkətlərə təhrik edəcək. Biraz özünüzü tərifləyin, axı siz buna layiqsiniz, həddindən artıq boş və mənasız düşünə bilirsiniz, təxəyyülünüzün çılğın olmasına icazə verirsiniz, mümkün olmayan düşüncələrə qapılırsınız. Unutmayın, həddindən artıq həyəcan münasibətlərdə lazımsız gərginlik yaradır. Geri addım atın və vəziyyəti obyektiv qiymətləndirin. Özünüzdən soruşun ki, narahatlığınız real dəlillərə əsaslanır, yoxsa öz içinizdə olan narahatlığın qeyri-mümkün düşüncələrin nəticəsidir. Özünüzə və sevdiyiniz insanla münasibətinizə arxayın olun. Bugün pis heç nə olmayacaq. Səbirsiz, qıcıqlı olmayın. Mühüm qərarlar qəbul edəndə yaxın ətrafınızdakı insanların fikir və mövqelərini qulaq ardına vurmayın. Rəqiblərin sayını artırmayın. Problemləri həll etməyə çalışarkən maliyyə çətinlikləri yaratmayın. Maddi imkanlarınızdan artıq pul xərcləməyin, məqsədlərinizə çatmaq üçün lazımi əməkdaşlığa ehtiyacınız olacaq. Dostlarınızın sizə göstərəcəyi dostluq qarşısında daha cəsarətli olacaqsınız. Güclü hiss etmək üçün motivasiya lazımdır, əmr vermək, rəhbərlik etmək, kiməsə nəyisə tapışırmaq istəyirsiniz. Lakin uğur üçün bütün bunlar yetərli deyil. İşinizi özünüz görməlisiniz, sizi adətən tənqid edənlərdən, arzu olunmaz məsləhətlər verənlərdən uzaq olmağa çalışın. Bugün belə insanlar sizi asanlıqla çaşdıra, diqqətinizi vacib işlərdən yayındıra bilərlər. Gün öyrənmək, eləcə də müşahidə, təfərrüata diqqət tələb edən istənilən problemi həll etmək üçün əlverişlidir. Başqalarının gözdən qaçırdığını görəcək və düzgün nəticələr çıxaracaqsınız. Gözlənilməz mənbələrdən qazancınız ola bilər. İşləyin və əməyinizdən həzz almağa başlayacaqsınız. Son vaxtlar doğru istiqamət seçdiyinizlə bağlı müəyyən şübhələr vardı. Bugün həmin şübhələrə qəti cavab alacaqsınız. Qətiyyətli, zəhmətkeş, məntiqli davransanız, seçdiyiniz yöndə uğur qazana bilərsiniz. İşdəki problemləri evə daşımayın. Ailə üzvlərinizlə amiranə şəkildə danışmayın. Onlarla səmimi, həlim olun. Nüfuzlu insanlarla ünsiyyət üçün əlverişli zaman deyil. Onların dəstəyinə bel bağlayaraq yanlışlıqları sıralamayın. Belə də yeni plan və ya layihələri təxirə salmalı olacaqsınız. Axşam saatlarına yaxın səhhətinizdə problemlər yarana bilər. Buğa. Dəyərli əşyaların itirilməsi yaxud havayı yerə xərclər mümkündür. Yaxşı olar ki, qadınlarla sövdələşmələrdən çəkinəsiniz. İstənilən məsələni, xüsusilə iş və ya biznesə aid problemləri öz cinsinizdən olan insanlarla müzakirə etməyə çalışın. Belə də daha düzgün qərarlar verərsiniz, sənin haqqında etibarlı və rasional olduğunu deyirlər. Amma əslində ulduzların sənin nə olduğunu daha yaxşı bilir. Arzularınızı ortaya çıxarın. Həqiqətən olduğunuz kimi olun. Ən azı bir gün buna çalışın, yaşamınızda köklü dəyişikliklərə başlamaq üçün əlverişli zamandır. Kiçik yeniliklərə start verərək sonradan böyük işi sürətləndirmək olar. Narahat olmayın, məqsədə çatacaqsınız. Gərəksiz məsləhətlərin sizi çaşdırmaması üçün planlarınızı yaxın ətrafınızdakı insanlarla bölüşməyə tələsməyin. Kariyeriniz haqqında fərqli fikirləriniz var, ekoloji münasibətlərinizdən məqsədinizə uyğun istifadə edəcəksiniz. Qarşınızdakı açılma sayəsində hədəflərinizi istədiyiniz səviyyəyə çatdıracaqsınız. Səbir sizin üslubunuzdur, narahat olmayın, təşvişə düşməyin. Əsassız və səbəbsiz həyəcan pis olmayan günü körləyə bilər. Əməkdaşlıq üçün qeyri-adi təkliflər mümkündür. İntuisiyanız sizə deyəcək ki, onlara müsbət cavab vermək lazımdır, buna görə peşman olmayacaqsınız. Günün ikinci yarısı yorucu görünə bilər. Bu, emosional fonun daha güclü olacağı və hətta kiçik hadisələrə reaksiyanızın çox kəskin olacağı saatlardır. Gərgin vəziyyətlərdən qaçmağa çalışın. Rahatlanın, mühiti dəyişdirin, bütün bunlar fayda verəcək. Mühüm məsələləri özünüz həll etsəniz, ikinci dərəcəli və xırda problemlərin həllini etibar etdiyiniz insana tapışırsanız, işdə uğur əldə edə bilərsiniz. Sənədləşdirmədə problemlər yarana bilər. Bürokratik əngəlləri və məmurların uydurma bəhanələrini qət etmək asan deyil.
Axşam saatları xoş sürpriz, maraqlı görüş vədedir. Qəfil vizit ola bilər. Qonaqlar sizi sevindirəcək. Kulinar eksperimentlər əhvalınızı yaxşılaşdıra bilər. Günün ikinci yarısı alış-veriş üçün münasibdir. Bədxərclik etməyin. Yalnız ehtiyac duyduğunuz əşyaları alın. Köhnə borçların qaytarılması, dəyərli hədiyə alınması istisna deyil. Çoxdan bəri görmədiyiniz insanla görüşəcəksiniz. Özünüz kimi olmağa çalışsanız, yeni bacarıqlara yiyələnmək və ya öz məqsədinizə çatmaq daha asan olacaq. Amma çox zaman maskalı gəzirsiniz. Özünüzü təkmilləşdirməyə doğru attığınız istənilən addım potensial tərəfdaş üçün daha da cəlb edici olacaq. Unutmayın ki, əsl sevgi özünü sevməkdən başlayır. Təsadüfi görüş taleyikli olacaq. Əkizlər, sakit gündür. Kefinizin yaxşı məqamını tutub hansısa yeni və maraqlı layihə üzərində işə başlaya bilərsiniz. Tənbəllik, işsizlik və darıxmaq, bugün sizin ən böyük düşmənləriniz bunlardır. Kefiniz uzun müddətə pozula bilər, münasibətlərdə burada və indi olmaq vacibdir. Həyatın sürətli tempi ilə işə, məsuliyyətlərə və problemlərə qarışmaq asandır. Ancaq bugün yalnız sevdiyiniz insanla yaxın olmaq üçün səy göstərin. Telefonunuzu yerə qoyun və bütün diqqətinizi ona verin. Onun sizin üçün dəyərli olduğunu göstərin. Əks halda yenə itirə bilərsiniz, yeni işgüzar tərəfdaşlar aramaq və fərqli əməkdaşlığa başlamaq olar. Çalışacağınız insanları dürüst qiymətləndirin. İndiyədək rəğbət bəsləmədiyiniz insandan söhbət getsə belə obyektiv olun. Emosiyalara qapılmayın, agresiv davranmayın, fikirlərinizdən güzəştə getmək istəmədiyiniz üçün bugün inadkar, lakin aktiv bir gündəsiniz. Siz müdaxilə tərəfinizdən istifadə etməlisiniz, səhv olanı tez bir zamanda düzəltməlisiniz. Ətrafınızı məhv edirsiniz, gün asan və sadə olmasa da uğurdan xali deyil, danışıqlar, potensial tərəfdaşlar və işə götürənlərlə görüşlər yaxşı keçəcək. Şəxsi münasibətlərdə müsbət meyllərin təsiri də üstünlük təşkil edəcək. Çox fərqli insanlarla ortaq dil tapa biləcəksiniz və öz hisslərinizi anlayacaqsınız. Axşam romantik görüş üçün ideal vaxtdır. Başladığınız işləri yarımçıq qoymayın. Hansısa istiqamətdə məqsədinizə nail ola bilməsəniz, inad etməyin. Yaşamın özü bundan sonra hansı istiqamətdə hərəkət etməyin gərəkdiyini və nə etmək lazım olduğunu bildirəcək. Sizə qalan intuisiyanın dediklərini dinləməkdir. Huşyar olun. Valideynlərlə uşaqlar arasında anlaşılmazlıq olarsa, səbirli davranın, münaqişəyə imkan verməyin. Axşam saatlarında sakit olmağa çalışsanız da, dəvət aldığınız yerə getmək lazımdır. Ünsiyyətdə faydalı məlumat ala bilərsiniz. Maliyyə problemlərini çözmək, gəlir əldə etmək şansları var ailədə uzun müddətdən bəri davam edən ixtilafı həll edin. Yaxınlarınızı narahat edən suallara cavab arayın. Həyatınız yolunda olanda işləriniz də yoluna düşür. Ümumiyyətlə, insan sevildiyini hiss etdiyi zaman daha güclü olur. Xərçəng. Ehtiyatlı olun. Günün birinci yarısı çox gərgindir. Yaxınlarınızla mübahisələr gözlənilir və səbəbindən asılı olaraq onlar çox ciddi ola bilərlər. Öz rəyinizi çox kəskin formada bildirir və sizinlə razı olmayanlardan küsürsünüz. Bu minvalla da milçək böyüyüb fil olur, cütlüklərin problem və fikir ayrılıqları ilə qarşılaşması təbiidir. Ancaq bu vəziyyətlərin öhdəsindən necə gəldiyiniz münasibətinizi gücləndirə və yaxud poza bilər. Passiv-agresiv olmaq və ya kin saxlamaq əvəzinə partnyorunuzla danışın. Nəzakətli və mülayim olun. Maddi gözləntiləriniz var, amma bugün itirmədiyinizə şükür edəcəksiniz. Qazanmaq o qədər də asan deyil, yeni işə başlamaq üçün pis gün deyil. Fəqət tək başına çalışmayın, çətinliklərə müstəqil şəkildə sinə gərərək uğur qazanacağınızı düşünməyin. Dəstək, yardım, yaxşı məsləhətlərə ehtiyacınız var, xərcləri azaldın. Pul sərf etmək üçün münasib gün deyil, intuisiyanızın çox yüksək olduğu gün. Qeyri-adi düşüncələrinizi dəli kimi şərh etməyin. Həmişə ənənəvi hərəkət etdiyiniz üçün fərqli bir şəkildə hərəkət etmək istəmirsiniz. Qazancınızı artırmalısınız, həddən ziyadə ətalətli və astagəl olmayın. Nə etdiyinizi, nəyə can atdığınızı, hansı planı reallaşdırdığınızı dəqiqləşdirin. İstənilən ciddi məsələnin müzakirəsi gün ortaya qədər təxirə salınmalıdır. Bu zaman kompromis əldə etmək daha asan olacaq.
Yaradıcı yanaşma, təxəyyül tələb edən işlərin öhdəsindən yaxşı gələcəksiniz. Sizin irəli sürdüyünüz fikirlər dərhal başqalarını razı salmayacaq. Lakin tezliklə skeptik insanlar fikirlərini dəyişəcəklər. Günortadan sonra çoxları başa düşəcək ki, siz çox şeyə qadirsiniz. Az sonra hadisələrin axarı göstərəcək ki, tələsmək gərək deyilmiş. İşlərə məsuliyyətli və diqqətli yanaşın, tələsən insanların yol verdikləri səhvləri təkrarlamayın. Gəlir, mənfəət istisna deyil. Alış-verişdə simiclik etməyin. Axşam saatları romantik münasibətlər və təmaslar üçün əlverişlidir. Bir qədər tənha qalmaqda da xeyir var. Adi günlərdən fərqli olaraq qohumlar işlərinizə daha çox qarışırlar. Qəfil görüş ola bilər. Münasibətləri sizə sevinç bəxş etmiş insanın həyatınıza qayıtması istisna deyil. Romantik münasibətlərdə nizam yaratmaq olar. Bir qədər təşəbbüskar olun. Şir. Səhər heç də xeyirə açılmır. Əhvalınızı yaxşı adlandırmaq olmaz, yaxınlarınız da heç istəmədən lap odun üzərinə yağ tökürlər. Qəfil xərclər gözlənilir. Pullardan əl çəkmək xoşunuza gəlməyəcək. Bir çox şirlər bugün artıq əhəmiyyətini itirmiş əlaqələri qırmaq qərarına gələcəklər. Ehtiraslı təbiətiniz gözəl olsa da, bəzən başqaları üçün fəlakət ola bilər. Sözlərin və hərəkətlərin sevdiklərimizə necə təsir edə biləcəyini xatırlayın. Bugün bir şey söyləməzdən əvvəl düşünün. Sözlər incidə bilər, ünsiyyət yeni təmaslar üçün pis gün deyil. Diqqət mərkəzində olacaqsınız. Sizinlə əlaqələr yaratmaq, birgə çalışmaq istəyən insanlar var, yeni formalaşmağa başlamış münasibətlərdən biri yaşamınızda önəmli rol oynaya bilər, işlər qarşısında sakit davranmalısan. Sizi sövq edən şeylər haqqında düşünməməlisiniz. Həyatınıza daxil etmək niyyətində olduğunuz istəkləriniz qarşısında ətrafınızın ideyalarına hörmətlə yanaşmalısınız, başqalarının bacarmadıqları işin öhdəsindən gələ bilərsiniz. Amma eyforiyaya qatılmayın, qəhrəmanlıq etmək, dünyanı qurtaran adam kimi görünməyə çalışmayın, bəzi köhnə problemləri həll etmək, əvvəllər buraxılmış səhvləri düzəltmək mümkün olacaq. Bundan sonra özünüzü daha inamlı və azad hiss edəcəksiniz. Günün ikinci yarısında yaxınlarınızın dəstəyi sizin üçün xüsusilə önəmli olacaq. Lazım olan dəstəyi alacağınıza heç bir şübhə yoxdur. Bu vaxt dostlarla görüşlər, bəzi ailə tədbirləri üçün münasib zamandır. Onlar sizə müsbət əhval-ruhiyyə gətirəcək. Sevənləri uzun müddət xatırlayacaqları romantik sürprizlər gözləyir. Başa vuracağınıza ümid etmədiyiniz işlərdə ciddi irəliləyiş ola bilər. Yaxın ətrafınızdakı insanlardan birinin gerçək siması sizə əyan olacaq. Şəxsi münasibətlər müstəvisində düşərli gündür. Təmaslarınızdakı rəvanlığı və harmoniyanı pozan müşkülü bugün çözə bilərsiniz. İstənilən situasiyada təbii olun, yalan danışmayın. Bütün diqqəti işlərə yönəldin. Usandırıcı məşğuliyyətə belə yaradıcı yanaşmaq olar. Düşünülməmiş addımlar atmayın. Alış-verişdə bədxərclik etməyin. Qarşınıza qoyduğunuz məqsədə çatmaq üçün konkret addımlar adın. Ən kiçik problem sizi ruhdan salmasın. Özünüzü çox zaman üstün hiss edirsiniz. Amma dərindən düşünün, üstünlüyünüz nədədir? Partnyorunuz və iş yoldaşlarınızla sakit davranmağı öyrənməyə başlayın. Yoxsa aldadılan, tərk edilən, uzaqlaşdırılan siz olacaqsınız. Əvəz edilməyən heç kim yoxdur. Qız, lazım olduğundan artıq ev işlərinə vaxt ayırmayın. Evdə böyük təmizlik, mebellərin yerinin dəyişdirilməsi, mətbəxtə eksperimentlər sizi yaman cəlb edir. Amma unutmayın ki, bunlardan hansı birini etmək fikrinə düşsəniz, həddən artıq yorula bilərsiniz, çünki entuziazmınız yandığı sürətlə də sönəcək. İctimai həyat və romantik sərgüzəşlər arasında sağlam bir tarazlıq saxlayın. Münasibətlərə vaxt və enerji sərf etmək vacib olsa da, digər məsuliyyətlərinizə və ehtiraslarınıza laqeyd yanaşmayın. Fərdiliyinizi qoruyun, öz məqsədlərinizə nail olun və müstəqillik hissini qoruyun. Bu balans sizi daha da maraqlı edəcək. Sizə yaxın olmaq istəyənlər çoxdur, amma həyatınıza insanı siz seçirsiniz. Seçilən deyilsiniz, hər şey o qədər də pis deyil. Hadisələrin inkişafı məcrasını bəyənməsəniz də, situasiyanı nəzarət almağa çalışın. Tələsməyin. Necə davranmağı intuisiyanız sizə göstərəcək. İşgüzar danışıqlar, müzakirələr üçün pis gün deyil.
Amma yekun qərar verməyə tələsməyin. Konkret qərar üçün gərəkli həcmdə və sayda informasiya yoxdur. Birlikdə işlədiyiniz insanlardan daha çox məsuliyyət götürmək sizi qəzəbli və aqressiv edir. İş mühitinizdə hörmətli münasibətlərin sizin üçün çox vacib olduğunu bilən dostlarınız da sizə öz işlərini yükləyə bilər. Nə istədiyinizi dəqiq müəyyənləşdirin. Günün hadisələri nə vaxtdan bəri qəlbinizdə gəzdirdiyiniz istəyin gerçəkləşməsinə rəvac verir. İşgüzar ünsiyyətdə aydınlıq tələb olunacaq. İşlər, bizneslə, qiymətli əmlakla bağlı hər məsələdə yalnız yaxşı tanıdığınız insanlara etibar etməlisiniz. Əgər kimsə sizi perspektivli, lakin açıq-aydın riskli ideyalarla maraqlandırmağa çalışırsa, ehtiyatlı olmalısınız. Amma istəklər çox olmamalıdır. Səhər saatlarında vəziyyət bir qədər əsəbi və nevrozdur. Yaranan problemlər o qədər ciddi deyil ki, təbdən çıxaraq sinirlənəsiniz, həyəcanlı addımlar atasınız. Nikbin olun. Belədə bir çox sədləri dəf edə bilərsiniz. Bədbin özünə əmin olmayan insanlar sizdən yardım gözləyirlər. Onları dəstəkləyin, amma müftəxorluq edərək sizdən sui-istifadə etmələrinə imkan verməyin. Nüfuzlu şəxslərlə təmaslarda həssas və diqqətli olun. Maraqlar toqquşması riski var. Yaxınlarınızla münasibətlərdə sərinləşmələr ola bilər. Sizi yanlış anlayırlar. Yaxın ətrafınızdakı insanlar iradlarınızı təhqiramiz, agresiv, acı sayırlar. Yeni tanışlıqlar məsləhət deyil. Dəyərsiz insanla münasibətlər qurmayın. Standartlarınız çox yüksəkdir. Mükəmməli sevirsiniz. Amma mükəmməl qaldı mı? Yaxşı olar ki, fikirlərinizi bir qədər də işinizə yönləndirəsiniz. Tərəzi. Bugün yaman egoistsiniz, öz istək və tələbləriniz sizin üçün birinci sıradadır. Başqalarının da nəsə istəməsi, nəyəsə can atması, sadəcə dincəlmək, istirahət etmək ehtiyacı isə sizi qətiyyən maraqlandırmır. Çox nahaq. Bugünkü hərəkətlərinizə görə peşman olacaqsınız, partnyorunuzla necə davrandığınıza diqqət yetirin. Kainat sizə mənfi enerjinin tez-tez əks olunduğunu xatırladır. Hərəkətləriniz, sözləriniz və niyyətləriniz sevgi həyatınızın dinamikasını böyük ölçüdə formalaşdırır. Sevdiyiniz insana mehribanlıqla, hörmətlə və anlayışla yanaşın. Ona dəyər verildiyini və sevildiyini hiss etsin, peşəkar fəaliyyət sahəsində ciddi uğurlar əldə edə bilərsiniz. Yeni imkanlar yaranır. Şansdan yararlanın, problemləri sürətlə həll etməyə çalışın, emosional münasibətlərinizin vacib olduğu gün. Partnyorunuzla ortaq qərarlar verəcək və sizi xoşbəxt edəcək fəaliyyətlər planlaşdıra bilərsiniz. Birlikdə yeni işlər görmək istəyirsinizsə, uyğun gün seçmisiniz, gün xoş görüşlər vəd edir. Köhnə dostla səmimi söhbət yaşananlara fərqli aspektdən baxmağa imkan verəcək. Problemlərin həlli üçün düzgün qərar verin, çətin situasiyadan çıxış yolu arayarkən hövsələsiz olmayın. İşlə bağlı məsələlərin çözümündə naqolay təzyiqlərin qarşısını alın. Sərfəli anlaşma və ya gəlirli sifariş istisna deyil. Səyahət və ya səfər məsləhət deyil. Yolda tez yorula bilərsiniz. Axşam saatlarında evdə keçirəcəyiniz vaxtda istirahət edin, əhvalınız və səhhətiniz normal vəziyyətə düşsün. Alış-verişdə iri məbləğdə pul xərcləməyin. Sizə sürəkli olaraq maniyələr yaratmağa can atanlar var, bu səbəbdən kiçik, amma xoşa gəlməz səhvlərə yol verəcəksiniz. Emosional fon münasib deyil. Hisslərinizə hakim olun, səhv qərarlar verməyin. Yaxın qohumlarla münasibətləri korlamayın. Sevdiyiniz adamı həddən ziyadə qısqanmayın. Maddi gəlirləriniz gözlənilmir. Bugün sizin üçün uğurlu hesab edilə bilməz. İş görməmişdən öncə plan qurun. Planla görülən işlər nadir halda uğursuzluqla nəticələnir. Əqrəb. Yaxınlarınızla münasibətləriniz əladır, onları yaxşı başa düşür, həm onların, həm öz maraqlarınızın qeydinə qalırsınız. Yaşlı nəslin nümayəndələri ilə asan dil tapırsınız. Onlardan aldığınız məsləhət və kömək çox işinizə yarayacaq. Pul ala bilərsiniz, münasibətləriniz haqqında düşünmək üçün bir an ayırın. Sizə ağrı verən və ya məyusluğa səbəb olan şey nədir? Keçmişi dəyişdirə bilməsəniz də, gələcəyinizi dəyişdirmək gücünün olduğunu qəbul edin. Sevdiyiniz insana hissləriniz barədə danışın. Zəifliyinizi və narahatlığınızı paylaşın. Qoy emosiyalarınızın dərinliyini başa düşsün, çətin, ağır gündür.
Dürüst davranış istiqamətini asanlıqla seçmək mümkün deyil. Çox saylı səhvlərə yol verməyin. Yaxın ətrafınızdakı insanlarla münasibətlərini gərməyin. O insanların sizdən narazı qaldığınızı anlayır, amma bu narazılığın səbəblərini daşa düşmürsünüz, düşüncələrinizi emosional şəkildə idarə etdiyiniz üçün hadisələrə bədbin yanaşırsınız. İdeallarınızda israrlı olacaqsınız. Gücünüzü əlaqələrinizdə əks etdirmək istəməniz sizi cəlb edəcəkdir. Səhər saatlarında günün uğursuz olacağını düşünə bilərsiniz. Amma az sonra situasiya dəyişəcək. Vaxt keçdikcə pozitiv təmayüllərin təsir gücü artır. Günün ilk yarısından müstəqil fəaliyyət və tək başına iş üçün istifadə edin. Bir az gözləyin, gün ortadan sonra başqaları ilə münasibət qurmaq xeyli asanlaşacaq. Bugün yarana biləcək çətinliklərə baxmayaraq, yaxşı əhval ruhiyyəni və nikbinliyi qoruyub saxlayacaqsınız. Bu, işlərinizin öhdəsindən gəlməyə kömək edəcək, ilk uğursuzluqlardan sonra geri çəkilməyəcəksiniz və mütləq məqsədinizə çatacaqsınız. Günün ikinci yarısında isə işgüzar məsələlər, birgə layihələrdə iştirakla bağlı məsləhətləşmələr və müzakirələr olacaq. Qarşınıza qoyduğunuz məqsədlərə çata bilərsiniz. Yerinə yetirə biləcəyiniz işə başlayın, qüvvənizi qənaətlə sərf edin. Emosional olmayın, hisslərin əsarətinə düşməyin. Əks cins mənsubu ilə ciddi münasibətlərin təməlinin qoyulacağına bel bağlamayın. Yaşananların səbəblərini dərk etməyə can atın. Problemlərin olmadığını söyləməyin. Yeni layihələrin reallaşdırılması iş yerini dəyişmək üçün əlverişli zaman deyil. Maliyyə məsələlərində ehtiyatlı olun. Bədxərclik etməyin. Yaxınlarınızla kəskin mübahisələrin fəsadları pis ola bilər. Həyat çox qısadır, çalışın ki, ətrafınızdakı insanları incitməyəsiniz. Maddi qazanclarınız gözlənilir. Ancaq bir qədər aktiv olmalısınız. Ox atan. Bütün gün ərzindən mənfi tendensiyaların təsirini hiss edəcəksiniz. Odur ki, vacib qərarlar verməyin. Ancaq yaxşıca düşünülmüş ehtiyatlı hərəkətlər istədiyiniz nəticəni əldə etməyinizə imkan verər. Ancaq təəssüf ki, siz ekstravagant hərəkətlər edərək ətrafdakıları şoka salmağı üstün tutursunuz, sevgi işlərində ağlınıza və intuisiyanıza güvənmək vacibdir. Dostların və yaxınlarınızın məsləhətləri faydalı ola bilsə də, sonda sizin üçün nəyin doğru olduğunu yalnız siz bilirsiniz. Münasibətlərdə istək və ehtiyaclarınız barədə düşünməyə vaxt ayırın. Planları kim pozur? Partnyorda sizin üçün hansı keyfiyyətlər vacibdir? Əsl istəklərinizə cavab verən qərarlar vermək üçün özünüzə güvənin, məhsuldar və yaxşı gündür. Önəmli məsələnin həllinə başlaya bilərsiniz. Çoxdan bəri can atdığınız məqsədə doğru konkret addımlar atın, realist olun. Çətinliklərdən qorxmayın. Sədləri dəf etməklə baş sındırdığınız məsələnin çözümünü tapacaqsınız. Yeni biznes ideyanın gerçəkləşdirilməsi gəlirlərinizi artıra bilər, dərin düşüncələrdə olmaq şəxsiyyətinizə mənfi təsir göstərir. Sevdiklərinizi qorumaq üçün həddən artıq məsuliyyət götürürsünüz. Özünüzü aşan məsələlərdə belə gərəksiz bir yükün içindədirsiniz. Fərqli mühitlərdə olmaq istəyirsən, hər sahədə və hər işdə hamıdan yaxşı olmağa çalışsanız da, bu mümkün deyil. Əslində belə vəziyyətə ehtiyac da yoxdur. Təbii davranın və bu günün ən məhsuldar, ən effektiv variantıdır. Əvvəllər sizi zəif hesab edənlər yanıldıqlarını anlayacaqlar. Son vaxtlar rəqibiniz olmuş insanlar sizin tərəfinizi tutmaq istəyəcəklər. Onlarla yaxınlaşmağın doğru olub-olmadığına şəraitdən asılı olaraq qərar verəcəksiniz. İkinci yarı müstəqil iş, xüsusən yaradıcılıq üçün əla vaxtdır. Cəsarətli fikirlər yaranacaq. İdeyalarınızı müzakirə etməzdən əvvəl onları diqqətlə düşünmək lazımdır. İndiyədək mübhəm bildiyiniz məsələnin təfərrüatları bilinəcək. Çoxdan bəri görüşmək istədiyiniz, darıxdığınız insanla günün ikinci yarısında görüş istisna deyil. Səfər, yaşam məkanının dəyişdirilməsində fayda var. Belə dəyişikliklər insanı ruhlandırır, işdə və yaradıcılıqda uğurlar qazanmağa imkan verir. Yaxınlarınızla münasibətlər qaydasına düşür, fikir ayrılıqları və incikliklər keçmişdə qalır. Ənənələri dəyişmək, yazılmamış qanunlara riayət etməmək istəyirsiniz. Təfəyyülü işə salın. İmiclə eksperimentlər aparın. Rasiona eksotik təamlar əlavə etmək olar. Fikriniz tez-tez dəyişən insanları heç kim sevmir.
Karşınıza məqsədlər qoyun və onlara çatmaq üçün çalışın. Oğlaq. Bir çoxları, hətta ən ciddilər belə yüngüllüyə meyil edirlər. Ailədə yaxınlarla münaqişələr mümkündür. Emosiyalar aşıb daşır və əksəriyyət onların öhdəsindən gələ bilmir. Keçmiş təcrübələrinizi əks etdirən və münasibətlərinizin cari dinamikasını qiymətləndirən müşahidəçi ola bilərsiniz. İşlərdə həddən ziyadə ehtiyatlı olun. Səhv və yanlış qərar riski artır. Yaxşı tanımadığınız insanlara inanmayın. Etimadınızdan sui-istifadə etmək istəyənlər var, həllini ertələdiyiniz, unutmaq istədiyiniz problem yenidən gündəmə gəlir. İndi bütün diqqəti həmin problemlərin həllinə yönəldin, narahatlıqlarınızı bir kənara qoymalı və əldə edə biləcəyiniz şeylərdən qaçmamalısınız. Məsuliyyətlərinizi bildiyiniz üçün onların gələcək təkliflərinə hazır olmalısınız. Siz seçicisiniz və yenilikləri qəbul etmişsiniz, xırda məsələlərə və önəmsiz detallara həddən artıq fikir verməyin. Aktiv olun, qətiyyətli addımlar atın. Son vaxtlar sizi narahat edən məsələləri nüfuzlu insanla müzakirə etmək və problemin həll yollarını tapmaq imkanı yaranıb. Səhər vacib və mürəkkəb məsələlərin öhdəsindən gəlmək istəməyəcəksiniz, ancaq səy göstərməyə dəyər. Bu saatlar çox məhsuldar ola bilər və tənbəllik etməsəniz, xırdalıqlara aluda olmasanız, çox şeyə vaxtınız olacaq. Köhnə tanışlar yaxşı məsləhətlər verəcək, onlara qulaq asmaqla həyatınızı xeyli asanlaşdıracaqsınız. Günün ikinci yarısı istirahət və xoş ünsiyyət vaxtıdır. Dostlarınızı ziyarət edə və ya onları öz evinizə dəvət edə bilərsiniz. Qohumlardan biri ilə bağlı yaxşı xəbər, yaxınlarınızla münasibətlərdə yaxşılığa doğru dəyişiklik ola bilər. Ambisiyoz, egoist, xudpəsənd olmayın. Bununla yanaşı, ağıllı, fəndgir və məntiqli davranın, kariyerə pilləkənində yüksəlməyə çalışın. Şəxsi münasibətlər müstəvisində ciddi dəyişikliklər gözləməyə dəyməz. Təşəbbüslər nəticə verməyəcək. Yaranmış situasiyanı təhlil edin, davranmağın yollarını ayırt edin. Axşam saatlarında istirahət edin. Yaxın ətrafınızdakı insanların bəziləri ilə dil tapmaq çətindir. Onlar hisslərini pərdələməyə lüzum görmürlər. Amma nə etməli ki, bugün həmin insanlarla təmas məcburiyyətindəsiniz. Dolça. Bugün öz ideya və fikirlərinizə riayət edin, başqalarının məsləhətlərinə isə tənqidlə yanaşın. Bir neçə dəfə sizə öz fikrini diktə etməyə çalışan insanlardan uzaq durun, çünki güclü təsirləri altına düşə bilərsiniz. Günün ikinci yarısı lazım olmayan yerə pul xərcləməyin, bugün ulusuzlar sizi səbirli olmağa sövq edir. Sevgi həmişə hamar olmur, münaqişələr yarana bilər. Bununla belə, bu çətinliklərə empatiya və güzəştə getmək istəyi ilə yanaşmaq, onları inkişaf və daha dərin əlaqə imkanlarına çevirə bilər. Unutmayın, sevgi zəhmət tələb edir, günün ilk yarısı çətin zamandır. Ətrafınızdakı insanlar sanki səbrinizi yoxlamaq üçün sözləşiblər. Yaşlı qohumlarla münasibətlərdə diqqətli olun. Adi günlərdən fərqli olaraq onlar işlərinizə daha çox qarışırlar, iş həyatınızı dayandırıb, emosional problemlərinizə diqqət yetirəcəksiniz. Bugün partnyorunuzun güclü tərəfləri sizi valeh edə bilər. Amma onun inadkar davranışı sizi bezdirəcək. İntuisiyanızın güclü olduğu gün improvizə etməkdən çəkinməyin. Bugün qəflətən atacağınız addımlar və qəbul edəcəyiniz qərarlar uğurlu ola bilər. İşdə həmkarlarla fikir ayrılığı münaqişə istisna deyil, günün kifayət qədər gərgin keçəcəyinə baxmayaraq əhvalınız yaxşı olacaq. Bu, başqaları ilə anlaşmanıza kömək edəcək, heç kimə hisslənməyəcəksiniz, hamı ilə ortaq dil tapacaqsınız. Gözlənilməz pul daxil olmaları, sərfəli sövdələşmələr mümkündür. İntuisiyanız mürəkkəb maliyyə məsələlərini həll etməyə kömək edəcək. Günün ikinci yarısı üçün səfərlər planlaşdıra bilərsiniz, çoxlu canlı təəssüratlar verəcək. Mövqeyinizi müdafiə edin. Yanınızdakı insanlardan biri davranışınızı bəyənməyə bilər, amma qəti və sərt olun. Nüfuzlu şəxs sizi müdafiə edəcək. Günün ikinci yarısı yaşam tonusunuzun səviyyəsinin aşağı düşməsi ilə bağlıdır. Səhhətdə problem istisna deyil. Ağır və yağlı yeməklər yeməyin. Axşam saatlarında açıq havada gəzintiyə vaxt tapın. Ünsiyyətdə pozitiv emosiyalar əks etməyə can atın. Səfər və ya səyahətə çıxmaq olar. Özünüzü qoruyun. Uzun yol sizi yora bilər. Rasiona diqqət verin. Qida zəhərlənməsi riski var.
Amma siz zəhmət çəkməyi, əmək verməyi sevmirsiniz. Azadlığınızı sevirsiniz, amma bir yaşdan sonra azadlıq sizin işinizə yaramayacaq. İnağınızda olan, daim əlinizi tutmaq istəyən birinə ehtiyacınız olanda onu tapmaya bilərsiniz. Maddi gəlirləriniz axıcıdır. Sıxıntınız yoxdur və görünmür. Balıq. İstənilən fəaliyyət sahəsi ilə məşğul ola bilərsiniz. Yaradıcı potensialınız o qədər yüksəkdir ki, hətta adi ev işini çox maraqlı bir məşğuliyyətə çevirəcək və qeyri-adi nəticələr əldə edəcəksiniz. Günün ortasında yaxınlarınızla xoş rəftar olun, onları ehtiyatsızlıqlarına görə acılamayın. Kainat bir dostunuzun tövsiyəsi ilə sevgini həyatınıza cəlb edəcək. Bu giriş sizi yaxşı tanıyan və anlayan biri ilə dərin münasibətə səbəb ola bilər. Həm yeni insanlar, həm də köhnə dostlar üçün açıq və qəbul edici olun, çünki bu təsadüfi görüş romantik bir səyahətin başlanğıcı olacaq, sürprizlərə hazır olun. Yaşamınızda dəyişikliklər zərurəti yaradacaq xəbər almağınız istisna deyil. Yeni imkanlardan faydalanmağın yollarını tapın. Fikirləriniz və sözləriniz bəzilərinə paradoksal təsir bağışlasa da, dediklərinizdə yanlışlıq yoxdur. Səhvlərə yol verməyin. Önəmli məqamlar diqqətinizdən yayılmasın, bugün fikirlərinizi gizlətməlisiniz. Bəzi hadisələri izləmək və səssiz bir şərh hazırlamaq istəyə bilərsiniz. Yeni və radikal fikirləriniz var, özünüzü daha asan ifadə etməyin yollarını tapmalısınız, qəfil uğurlar günüdür. Bu nailiyyətlər əhəmiyyətli olmasa da, həddən ziyadə xoşdur. Peşəkar və fərdi məziyyətlərinizə şübhələnən insanlar indi bacarıqlarınızı etiraf etmək məcburiyyətində qalıblar, başqalarının gözündən qaçan detalları görəcəksiniz və bu, yeni situasiyanı idarə etməyə kömək edəcək. Günün ilk yarısında başqaları ilə anlaşmanız asan olacaq, lakin sonradan ümumi dil tapmaq çətinləşəcək. Ancaq münaqişələrin qarşısını almaq üçün bir yol tapacaqsınız. Hətta qırılmasına peşman olduğunuz əlaqələri də bərpa edə bilərsiniz. Gözlənilmədən işgüzar təklif ala bilərsiniz. Böyük ya da gəlirli layihədə birgə işə və ya əməkdaşlığa cəlb oluna bilərsiniz. Tanışlıqlar asan baş tutur. Bunun üçün təşəbbüs gərək deyil, ətrafınızdakı insanlara maraqlısınız. Ailə üzvlərindən birinə problemi həll etməkdə yardım göstərin. Günün ikinci yarısı romantik münasibətlər üçün münasibdir. Qətiyyətli olun. Axşam saatlarında gəzintiyə çıxın. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.